Həyasız bir mühitdə düz danışmağın nə qiyməti? Əgər qərb cəmiyyətində hansısa yaxşı xüsusiyyət varsa, soruşuram, nəyə görə var? Bir-birinə düz danışırlar, səmimidirlər. Çünki dəyərlər aradan gedib. Dəyər olmayandan sonra niyə yalan danışsın axı? Xanım gedir səhərə qədər, üzr istəyirəm, dönə-dönə hamınızdan. Bir kişi dostu ilə gəzir, əylənir, səhər gəlir evə, həyat yoldaşına deyir ki, ay mənim məsələn canım, ürəyim, bugün səhərə qədər filan dostumla əylənmişəm. Kişi də deyir, əhsən bərəkallah, nə yaxşı adamsın sən. Bu doğruçuluqdur, bu düz danışır. Bir cəmiyyətdə ki, yaxşı, pis anlayışı yoxdur, yalan niyə olsun ki? Və bu doğruluğun nə dəyəri var? Nə indir, deyir, eləmişəm, əcəb eləmişəm. Biz də görsən, nə səmimi cəmiyyətdir. Axı, dəyər yoxdur burada, deyir, əcəb eləmişəm. Bir cəmiyyətdə yaxşı, pis yoxdur, abır, həyə yoxdur. Hamı düz danışır, onun heç bir qiyməti yoxdur. Bir cəmiyyətdə yaxşı, pis anlayışı var, abır, həyə var, cəmaat hərdən yalan danışır, bu yenə ümid var ki, düzələr. Mədəniyyətlərinin bir güşəsində tutaq ki, düz danışmaq var. Mədəniyyətlərinin təməli o qədər xarabdır ki, bu düz danışmaq o təməlin içində sarsılır, aradan gedir. Gəlib çıxıblar da məhrəmlər evlənə bilər. İstəyir, bacı qardaşla evlənsin. Gəlib ona çıxıblar. Ailə dağılır. Uşaq dünyaya gətirmir. Uşaqların valideyni bilinmir. Hamıya aid deyil, bu bir çoxunun. Heyvanla yaşayır. Gecə gündüz nə üçün yaşayır heyvanı? Çünki egoistdir. Ona görə heyvana meyl salıb, adını da qoyub, heyvanlara dəyər falan. Heç də sən egoistsən, sən insanla bir addım yol gedəmirsən, bir evdə yaşayırsan, dözə bilmirsən. Sən dəyərlərin gətirib buna çıxardıb ki, o qədər egonu qabartmışsınız, mənfəətli qabartmışsınız ki, heç kəsdən heç nəyə həzm eləyə bilmir. Küçəsində nizam-intizam var. Nə üçün? Deyim də sizə nə üçün? Mexanizm budur. Əyyaşlıq, qumarxanada gün keçirtmək filan şeylər. Hədisdə var ki, adamı zaten qorxaq eləyər. Ondan sonra qanuna müti olar. Adam biri var izzət səbəbindən qanuna tabi olsun. Biri var zillət səbəbindən qanuna tabi olsun. İzzət səbəbindən qanuna tabi olmaq nədir? Özümə yaraşdırmıram. Ayıbı olar ki, mən insanam ki, qanunu pozum. Bir də var ki, qorxuram, pozaram, mənə cəzalandırarlar. İki dənə fərqli məsələdir. Amma nəticə ola bilər, eyni olsun. Avropa budur ya. Başqa şey desələr, inanmayın. Dərin qat, biraz dərindən araşdırın. Zahirpərəst olmayın, gənclərə müraciət edirəm. Əli əleyhissalam deyir ki, dinsiz cəmiyyətdə yaxşı iş təsirsiz və faydasızdır. Dünən bəs müsəlman ölkələr, kim dedi müsəlman ölkələrində cəmaatın çoxunda din var?